Acı Badem, Labcel, Hüceyrevi Terapiya Laboratoriyasının rəhbəri, Profesör Ercüment Ovalı, koronavirusa qarşı peyvənd hazırlamaq məqsədi ilə ötən gecə komandası ilə birlikdə fəaliyyətə başlayıb. Sosial media hesabından paylaşım edən Ovalı virusun 72 saat içində göstərdiyi təsirdən daha çox şey müşahidə etdik. Vero hüceyrələr gözlənildiyindən qısa müddətdə parçalandı. Niyə? Araşdırmağa çalışacağıq. Gözləmədiyimiz şeylər olur. Amma tədqiqat sayəsində nəticələr əldə edəcəyimizi düşünürük, deyə qeyd olunub. Ercüment Ovalı və komandasına sosial media istifadəçiləri tərəfindən böyük dəstək gəlir. Professorun Vero Hüceyrə dediyi Afrika yaşıl meymun böyrək epitel hüceyrəsi kimi tanınır. Bu hüceyrə tədqiqatlarda daha çox istifadə edilir. Qeyd edək ki, ABŞ-ın biotexnoloji şirkəti olan Kentiu Bio Processing tütündən COVID-19 virusuna qarşı peyvənd hazırlamaq məqsədi ilə fəaliyyətə başlayıb. Tütün bitkisi xəstəliklərə səbəb olan patogenləri ehtiva etmədiyi üçün daha etibarlı sayılır. Peyvəndin 6 həftə ərzində hazır olacağı gözlənilir.